Salam, dilin kökəni ilə bağlı bir rubrika çəkirik və mən bu bölümdə müsəlmanların dilin mənşəyi ilə bağlı gəldiyi nəticələr haqqında danışmaq istəyirəm. Bilirəm, bir hissə var ki, din tərəfdarıdır. Lakin o dinin gəldiyi tarixi, müsəlmanların gəldiyi tarixi bilmir. Və növbəti bir qismdə var ki, İslam düşmənidir, din düşmənidir. Və onlar da sadəcə müsəlmanların heç bir iş görmədən bu günəcən hər hansısa bir formada yaşadığını düşünür. Lakin biz tarixə baxdıqda görürük ki, İslamın meydana gəlməsindən sonraki ilk dönəmdə İslam və elm paralel olaraq inkişaf etmişdi. Daha doğrusu, müsəlmanlar elmi inkişaf etdirmişdi. Qədim Yunan mənbələri tərcüm olunmuşdu, fəlsəfə inkişaf etmişdi. Lakin daha sonra bu və ya digər formada geriləmə baş verdi. Niyə baş verdi? Bu, bütün bunlar bu günün mövzusu deyil. Lakin qarşıda qismət olsa, mən İslam, inancılar, Ərəb İslamı, Fars İslamı, Türk İslamı, Dədə Qorqud, Köroğlu, Pirlər ilə bağlı danışsam, danışma imkanım olsa, bu məsələləri geniş formada açacağım. Lakin qaydası olsaq günümüz mövzusuna, biz əslində müsəlmanların da ilk dönəmlərdə ilk dilin necə yaranması ilə bağlı müzakirələr apardığını, fikirlər söylədiyini görə bilərik. Mən onlardan dördünü bu günü qısa formada sizə göstərmək istəyirəm. Bu nəzəriyyələrdən biri şəxsi təbii dəlalət nəzəriyyəsidir. Bu nəzəriyyənin banisi Abbas Süleyman əs Saymeriyyə hesab olunur. Onun yaşadığı dövr 864-cü illər ətrafıdır. Onun fikrinə görə müəyyən predmetin adı olan söz ilə cisim arasında bir əlaqə var. Ona görə də onun adına çevrilmişdir. İsimləri verən nə Allahdır, nə insandır. Biz diqqət edəsi olsaq, bu nəzəriyyənin kökəninin Əflatun və ya digər adı ilə Platon ilə əlaqəli olduğunu görərik. Çünki bu fikirlər Platonun fikirləri idi. Lakin gördüyümüz kimi İslamda olan bəzi alimlər Yunan fəlsəfəsini oxumuş və bu ikisi arasında bir nəticəni, bir fikri ortaya qoymağa çalışmışdılar. Lakin əksər dilçilər arasında bu fikir bəyənilməmişdi, rəğbət görməmişdi. Təfkin nəzəriyyəsi. Bu nəzəriyyənin banisi Əbülhəsən Əl-Əşari hesab olunur. Onun vəfət tarixi 935-36-cı illər hesab olunur. Bu nəzəriyyənin davamçıları kimi İbn Farsin, İbn Fürək, İbn Teymiyyəni göstərə bilərik. Onların fikrinə görə dil Allah tərəfindən ya vəhy yolu ilə, yəni səsləri yaratmaqla və ya insanda zəruri bilik yaratmaqla insana öyrədilmiş ola bilər. Bu nəzəriyyənin müdafiəçilərindən olan İbn Teymiyyə görə Allahın verdiyi dil məsələsində icmanın yekdil fikri var. Onun sözlərinə görə Allah insana öz istədiyini ifadə etmək üçün sözlərlə ilham verir. İlk ilham Adəmə verilmişdi və danışıq dil insanlar arasında çox uzun zamanda formalaşmışdı. Bu nəzəriyyənin tərəfdarları Allah Adəmə bütün adları öyrətdi. Bəqərə 31-ci ayə, Rəhman Quranı öyrətdi, insanı yaratdı və onu izah etməyi öyrətdi. Rəhman 1-4-cü ayələri əsas göstərir. Göründüyü kimi bu günü belə bəziləri düşünür ki, ilk dil ola bilsin ki, Yahudi dilidir. Niyə? Çünki səmavi dinlərin banisi Tövrat hesab olunur. Demək ki, onda ilk dillə Yahudi dili olmalıdır. Və digər bir hissə isə düşünür ki, ilk dil Ərəb dilidir. Niyə Ərəb dilidir? Çünki Quran Ərəb dilində indirilmişdir. Lakin biz baxdıqda görürük ki, orta əsrlərdə müsəlman alimləri Allahın insana ilham verməsi şərti daxilində belə ilk bir dilin olduğunu, daha sonra onun zamanla formalaşdırdığı fikrini söyləmişdi. Lakin bu fikirlərdən bir xəbər olan müsəlmanlar bu günü ilk dilin ya Yahudi dili, ya Ərəb dili olması məsələsində dirənir. Lakin bu məsələ demək ki, nəymiş? Orta əsrlərdə belə artıq çürüdülmüşdü. O dövrdə belə ilk dilin Yahudi dili və ya Ərəb dili olmaması müsəlmanlara bəlli idi. Müvaza nəzəriyyəsi. Bu nəzəriyyənin banisi Əbi Həşim hesab olunur. O 933-cü ildə vəfat etmişdi.
O düşünürdü ki, Allah insana düşünmə qabiliyyəti vermişdi və ilk insan bəzi səslər çıxartmışdı, bəzi işarələr etmişdi. Daha sonra bu səslər və işarələr barəsində onlar razılaşmışdı. İnsanların bu şəkildə danışıq dilini formalaşdırdığını düşünürdü o. O fikirlərini belə əsaslandırırdı ki, Allah tərəfindən dilin öyrədilməsi insanlarda zəruri biliklərin formalaşmasını təmin edir. Əgər insan mütləq varlığın həqiqətini bilsə, bu şəkildə öz məsuliyyətini də bilər. Halbuki insanın Allahı tanıması məcburi bilikdən deyil, nəticə çıxardan düşüncədən asılıdır. Mötizəli alimlər ağıl və müqayisə yolu ilə Allaha ad vermənin mümkün olduğunu müdafiə etmişdi. Əhl-i sünnə alimləri isə şəriətin müəyyən etdiyi adlar istisna olmaqla qiyasla Allaha ad verməyi caiz hesab etməmişdi. Biz tarixə baxası olsaq görərik ki, Abbasilər dönəmində mütəcilə alimləri ilə əhl-i sünnə alimləri arasında geniş bir müzakirə, mübahisə baş vermişdi. Və mütəcili alimlər dinin öyrədilməsində ağlı, əhl-i sünnə alimləri isə nəqli, yəni keçmişdə baş verən hekayələri əsas götürmüşdü. Abbasilər dönəmində və daha sonra Səlcuqlular dönəmində mütəzilə alimləri təzqə məruz qalır, dövlət tərəfindən təzqə məruz qalır və əhl-i sünnə alimləri bu formada öz fikirlərini irəli çəkmişdi. Və nəticədə məsələlərlə bağlı izahın ağıl tərəfi yox, nəql tərəfi üstünlük təşkil etmişdi. Lakin mövzumuz birbaşa din və təriqətlər olmadığından keçən növbəti nəzəriyyə, təfəkküf nəzəriyyəsi. Bu nəzəriyyənin banisi Bəkilani hesab olunur. Bu nəzəriyyə görə dil Allah tərəfindən öyrədilə bilər və ya insanlar tərəfindən formalaşdıra bilər. Hər ikisi mümkündür. Ən yaxşısı qərarsız qalmaqdır. Gördüyümüz kimi, demək ki, 18-ci əsrdə Avropa alimlərinin, dilçilərinin gəldiyi qənaətlərin bənzərini əslində elə orta əsrlərdə, 8-9-10-cu əsrdə müsəlman alimləri də demişdi. Hətta onlar birbaşa dil ilə məşğul olmasa da, onlar bu məsələyə fəlsəfi baxaraq, dilin Allah mı, yoxsa insan tərəfindən mi yaranması haqqında düşünmüş və təxminən elə 18-ci əsrdə Avropa alimlərinin də dediyi fikirlərin eynisini demişdi. Dil Allah tərəfindən də yarana bilərdi, insan tərəfindən də yaradıla bilərdi və Allah tərəfindən ilham olub insan tərəfindən inkişaf da etdirilmiş ola bilərdi. Və biz bunun üzərinə nə baş verdi ki, müsəlmanlar ilmə marağı öldü? Necə oldu ki, 18-19-cu əsrdən sonra Osmanlı, Səfəvilər və Baburlar paramparça edildi, Türkistan paramparça edildi, Uyğurustan paramparça edildi və bunun üzərinə cılız bir müsəlman imajı formalaşdı. Bunu düşünməliyik. Amma ümumilikdə biz dil haqqında müsəlmanların və müsəlman alimlərinin də düşündüyünü görürük. Növbəti bölümdə biz ilk dil, ulu dil haqqında danışacağıq. Mən Rəşad Tahiroğlu. Görüşmək müdürlər.